Bugün Azərbaycanın məktəblərində son zəng çalınır. Təhsil Nazirliyinin qərarına əsasən tədris həftəsi 5 günlük olan məktəblərin məzunları üçün son zəng mərasimləri mayın 29-unda keçirilir. Sabah isə tədris həftəsi 6 günlük olan məktəblərin məzunları üçün son zəng tədbiri olacaq. 2014-2015-ci tədris ilində ölkəmizin ümumi təhsil müəssisələrinin 9-cu siniflərinin 111839, 11-ci siniflərini 90557 nəfər bitirir. Səbai rayonundakı 132-134 nömrəli təhsil kompleksində də növbəti dəfə son zəng çalındı. Bu il məktəb 89 şagirdini yola salırdı. Dünyanın hansı yerlərində olursa olsunlar, onlar mütləq olaraq yalnız Azərbaycan üçün çalışsınlar və mütləq olaraq sevdikləri sənətə yələnsinlər. Şagirdlər həm sevincli idi, həm də kədərli. Axı onlar 11 il bir yerdə təhsil aldığı sinif yoldaşlarından, müəllimlərindən ayrılırdı. Hamıya bu işləri arzu edirəm. İnşallah hamı ailə təhsil müəssisələrinə qəbul olar, hamıya uğurlar. Məktəbin son günüdür. Elə belə sabah yenə gələcəm məktəbə, dərsə o sıraların arxasında oturacağam. Yəni çox dəyişik hisslər keçirirəm, çox həyecanlıyam. Çox gözəl təəssüratlar da hamısı. İnşallah hamıya qismət olar. Bütün məzunlara vətənə layiqli vətəndaş olmaları arzusuyla Sevinç İskəndərova, Şakir Qurbanov, Ümmət Məmmədov, Azərbaycan.